Camış təsərrüfatı azalır. Bölgə üçün elə də xarakterik olmasa da, Xıstafada camışçılıq təsərrüfatına maraq var. Kür çayına yaxın ərazilərə əsasən bu cür təsərrüfatlara rast gəlmək mümkündür. Camışçılığın bir çox üstün cəhətləri var ki, bu da ilk növbədə heyvanın süd və əti ilə bağlıdır. Xəstəliyə dözümlülüyü ilə seçilən camışın yüksək keyfiyyətli südü olur ki, ondan da müxtəlif məhsullar istehsal olunur. Camışçılığa marağın azalmasının əsas səbəbi isə ətrafda su hövzəsinin azalmasıdır. Fermerlər və təsərrüfat sahibləri bu sahənin gəlirli olduğunu deyirlər. Təkcə onu qeyd edim ki, 1 kilogram camış yağının qiyməti 15 manatdır. Fermerlər camışçılıq təsərrüfatını artırmaqda əslində maraqlı olduqlarını deyirlər. Onlar bunun üçün şərait yaradılarsa, camışlarının sayını nəinki azaltmazlar, xeyli artırıb gəlir əldə edərlər. Bunu həm də açıb bağlamaq camış biraz qəliz heyvandır. İnək asandır. İnəyə sabah buraxırsan, inək harada olsa otdur, suz da dözür. Camış suya dözmür. Ona görə su gəzir. Ona görə çox adam azaldıbdır. Mənim özüm də azaltmışam. Yer alırsan, sulu yerdən bir ay, beş ay, ondan sonra yoxdur. Camış saxlayırıq. Camış yaxşı heyvandır. Amma onun gərək örüşü ola, suyu ola, yağı, peyindiri, hamısı bu otlamaqla, suyla əlaqəlidir. Örüşü olmasa, su olmasa əmələ gəlmir. Camış elə qəliz heyvandır, çətin heyvandır. Həmi pula getmir, balası satılmır, həmi örüşümüz yoxdur, sumuz çətinlik, əsas məsələ sudur, örü torpağımızdır, yoxdur, yağmır, su da yox, suluyasan, göhərə, mal otluya, ona görə azaldır cəmat. Tevildəniz Salmanoğlu, Axtafa rayonu, Çoxal Fərcan. Camışçılıq çox gözəl təsərrüfatdır. Qoyundan, nə bilim, inəkdən yaxşı təsərrüfatdır. Yəni, belə ki, su ola, kür qıraq ola, çay qıraq ola. Ona görə, yəni, otaraq yeri bir də su olmalıdır, hökmən. Heç bir yerdə, heç bir qəssəf dənməz, yəni, açıq satış yoxdur ki, bu potətdir. Amma belə sevilir. Belə ancaq su pirəti var, yəni, keyfiyyətləti var. Niyə bu satılır? Xəstəliyə zaha davamlı, deyən onun ətində heç bir çeyni ola bilməz də. Çoxmuş, yəni, biraz şəraiti budur ki, yəni, yerlə, şeylə əlaqədər, yer şərait olarsa, mən çoxmuş saxlayaram, pota saxlayaram. Sayını artırsın. Sayını çoxaldaram. Sulu yerdə əmələ əlir bu. Yəni, qoyunun, inəyin əziyyəti çoxdur, nəyin ki, çoxmuşun. İnəyin qatığı 60 qəpik, 70 qəpik, çoxmuşun ki, 1 manat, 1 manat 30 qəpik, 1 manat 50 qəpik. Yəni, bu da demək ki, maraqlı təsərrüfatda gəlir. Südü çoxmuş, biraz südü az olduğunu öyrə, ona görə çoxmuşun südü bax olur, yağı bax olur, keyfiyyət olur, balası keyfiyyət olur, xəstələnmir, xəstəliyə tutulmur. Çoxmuşun biraz nəsli azalmaq üzrədir, südə qatığa görübsə çoxmuş baxadır. Yəni 2000 manat, 1800 manat, nərim yaxşı çoxmuş 2200 manat. Bu civarlarda ölçülür də, yəni inək ucuzdur çoxmuşa baxanda.